həyatdakı vəzifəmdən getmək istəyirəm, amma qoymurlar, Tağı Əhmədov. Yeni Azərbaycan Partiyası Bakı şəhəri üzrə rayon təşkilatlarının hesabat yığıncağına video formatda start verilib. Unikaloqun əldə etdiyi məlumata görə növbəti iclas bugün Yap-Yasama rayon təşkilatında baş tutacaq. Belə ki, Yap-Yasama rayon təşkilatının hesabat konfransında 73 yaşlı Tağı Əhmədovun sədr vəzifəsinə gedəcəyi gözlənilir. Məsələ ilə bağlı Tağı Əhmədov Unikaloqa açıqlama verib. Bugün Yapın hesabat konfransı olacaq. Mən Yapdakı vəzifəmdən getmək istəyirəm. Amma Yap qoymur. Əslində Yapdan gedənlərin ikinci vəzifəsi var deyə sədr vəzifəsindən kənarlaşdırırlar. Məzun günü bu şərtlə keçirilə bilər. Təhsil Nazirliyi məzun gününün keçirilib-keçirilməyəcəyi məsələsinə aydınlıq gətirib. Nazirlikdə Unikaloqa bildirilib ki, Ali və Orta İxtisas Təhsili müəssisələrindən məzun gününün keçirilməsinə razılıq verilməsi ilə bağlı çoxsaylı müraciətlər daxil olur. Bununla bağlı bildiririk ki, ölkədəki sanitar-epidemioloji vəziyyət nəzərə alınaraq Ali və Orta İxtisas Təhsili müəssisələri tərəfindən açıq havada 100 nəfərdən çox olmamaq şərti ilə Nazirlər Kabinetinin operativ qərargahının müvafiq tələbləri gözlənilməklə məzun günləri təşkil edilə bilər.